Bu həyat da iki rəngdir. Biri sevinc, biri qəm. Sevinc kimdir, kədər kimdir? O həm sənsən, həm də mən. Bu gün niyə bir budağın iki gözü, bir almanın yarısı ola bilmirik? Niyə? Mahnı var, e. Elə ona gətirdim. Hə, Əhsən müəllimin. Bəli, elə Əhsən müəllimə görə o sualı verdim Bəli, mən bəli, sizə. Əhsən Bəli. Bəxtiyar Vahabzadənin sözlərinə sözləri yazılmış Şur təsnifi idi. Bəli. Şur rəngi idi. Onu İslam Rzayev icazə aldı Əhsən müəllimdən. Dedi ki, Biri sənsən, biri, biri sənsən, mən. biri mən. Doğru. Onu İslam müəllim oxudu ansamblda. Mənim gözlərim doldu. Əhsən müəllim də gözləri doldu. Orada İlqar Əliyev vardı tarçalan. İndi də Allah ona can sağlığı versin. Çox uşaqların gözləri doldu bu mahnıdan. Çox gözəl mahnı alındı. Təsnif alındı Bəli. daha doğrusu.